Tovuz rayon polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində ayrı-ayrılıqda oğurluq etməklə cinayət törətməklə şübhəli bilinən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Gəncə regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Tovuz rayon suvarma sistemləri idarəsinə məxsus rayonun Ceyrançöl ərazisində quraşdırılmış artezian mühərrikini oğurlamaqda şübhəli bilinən rayonun Çadaq kənd sakini Murad Quliyev və Bakı şəhər sakini Nizaməddin Ələkbərov saxlanılıb. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri cinayət hadisəsini etiraf ediblər. 3-2 gün qabaqcadan getdik, yəni çöyün qıranda gəzirdik, yiyib içmişdik. Getdik, yiyib, gəzdik. Orada bir yer gördük, yəni qorunmasız, yəni boş bir sahə gördük, yəni qorunmur eləmir. Və oradan dedik ki, yəni müəyyən ləvazımatda, yəni sökülmüş halı olan ağır çəkil dəmirlərindən götdük, maşına yüklədik, gətirdik. Sonra ertəsi günü maşına getdik, oradakı ləvazımatlarımızı gətirən zaman oranın qarolu var imiş, bilməmişik. Qarol gəldi, gördü, nə gəlsiz, nə qarsız və polis əməkdaşları gəldi və saxlandı. Birinci dəfə baxmışıq, ikinci dəfə getmişik. Yəni, qubal da aparmışıq da belə özümüzdən. Maşına yüklü gətirmişik, ikinci dəfə gedəndə tutulub, polis əməkdaşları tutublar. Polis əməkdaşlarının keçirdikləri daha bir uğurlu əməliyyat nəticəsində rayon ərazisindəki firmalardan birindən 450 manat dəyərində elektrik naqillərini uğurlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Belə ki, həmin şəxslərin rayonun Düz Cırdaxan kənd sakini Sərxan Məmmədov və həmkəndlisi Oqtay Məmmədov olması müəyyən edilib. Bundan başqa onların ətrafında keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində məlum olub ki, saxlanılan şəxslər cari ilin müxtəlif vaxtlarında rayon ərazisindəki daş karxanasından 600 manatlıq, digər bir firmadan isə 1800 manatlıq elektrik naqillərini oğurlayıblar. Ağdağdan götdük Kirvəmlə. Sonra aradan 3-4 gün keçmişdi, Ceyran çölündən götdük. Sonra da aradan 2-3 gün keçmişdi, Ağdağdan götdük. Axırıncı Ağdağdan götmüşük. Kirvəmlə getdik, birinci gün Ağdağdan. Getdik kabel, şunurlu ilə kəsdik. 46-47 kül dəyərində oldu. 2-30-dan satdıq. Gətirdik, yarı böldük. Aradan bir 3-4 gün keçərdi. Nə keçərdi? Getdik Ceyran çöllə. Orada gənə həmçinin lina kəsdik. Gətirdik. 100 kilo həm dəyərində olardı. 230 manata verdik. Satdıq pullu gənə yarı böldük. Aradan bir 3-4 gün gənə keçdi. Ağdağda gənə lina getdik, kəsdik. Onlar 70-70 neçə kilo, elə onu da satdıq, gene yarı böldük. Qeyd edilən faktlarla bağlı Tovuz rayon polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.